Bir neçə gün öncə Fövqəladə Hallar Naziri Kemaləddin Heydarovla tanınmış iş adamı Hacı Mazanın gərgin münasibətləri barədə mətbuatda məlumat verilmişdi. Əldə etdiyimiz məlumata görə nazir iş adamına qalib gəlmək üçün bütün güc və imkanlarını səfərbər edib. Görünür Kemaləddin Heydarovun fikri Hacı Mazanı çöktürməkdir. Ancaq bütün bunlar boşunadır. Münasibətlərin sərinləşməsinə baxmayaraq, hələ də Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə iş adamı Hacı Mazanı müdafiə etmək məcburiyyətindədir. Çünki şeyxin özü də yaxşı bilir ki, əgər iş adamının həyatı üçün hansısa təhlükə olarsa, bütün sirlər açıla bilər. Ona görə də Allahşükür Paşazadə Hacı Mazanı müdafiə edəcək. Bu arada qeyd edək ki, Allahşükür Paşazadə üçün də yolun sonu görünür. Ola bilər ki, o yaxın günlərdə öz postu ilə vidalaşdı. Etibarlı mənbələrdən əldə etdiyimiz məlumata görə artıq şeyxin istefa ərizəsi hazırdır. Məlumatlara görə onun Çexiyada 8, Türkiyədə isə 4 milyardlıq əmlakı var. Bu hələ onun bilinən əmlaklarıdır. Bu qədər var dövlətin aqibəti necə olacaq? Və ya şeyx bütün bu əmlakları hansı pulla əldə edib? Bu və digər məsələlər barədə növbəti sujetlərimizdə ətraflı məlumat verəcəyik. Hacı Mazanı müdafiə edən təkcə Allahşükür Paşazadə də deyil. İş adamını müdafiə edənlər arasında Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevin də adı çəkilir. Onların çox yaxın münasibətləri var. Maraqlıdır, nazirlə iş adamını birləşdirən nədir? Narkotik və qadın ticarəti yoxsa ortada başqa bir səbəb var? Bilavasitə Muxtar Babayev çalışır ki, Bayram Zeynalovu Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəisi vəzifəsinə gətirsin. Bu arada onu da qeyd edək ki, bu post uğrunda dəridən qabıqdan çıxan təkcə Bayram Zeynalov deyil. O siyada bir neçə şəxsin adı var. Təxminən 2-3 ay öncə Hacı Mazanın içində 200 kilogram heroin olan tırı başqa ölkənin hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb. Məhz Muxtar Babayevin müdaxiləsindən sonra həmin tır sərbəst buraxılıb. Meşə ərazisində tam qanunsuz tikilmiş, hazırda da fəaliyyət göstərən Viləş Otelin bir zamanlar sökülmə təhlükəsi var idi. Onun da qarşısına Muxtar Babayev alıb. Görünür, Muxtar Babayev ekologiyaya da ciddi zərbə vurmaqdan çəkinmir. Sonda onu da qeyd edək ki, Kemaləddin Heydarovun oğlunun tanınmış qadın müğənni üçün dəyəri 5 milyon manat olan bağ evi alması barədə məlumat əldə etmişik. Bu barədə də növbəti sujetlərimizdə ətraflı məlumat verməyə çalışacağıq. Mövzunu davam etdirəcəyik.